Deputat Tahir Kerimli Milli Məclisin plenar iclasında söz alaraq ötən iclasdakı çıxışına görə üzrxahlıq edib. Mən yanlış məlumatlara əsaslanmışam deyən deputat bildirib ki, sonradan bəzi məqamlara aydınlıq gətirilib. Mənə məlum oldu ki, nəinki sürücülərin əmək haqqı kəsilməyib, hətta onlara kurslar təşkil olunub ki, əmək haqlarını yüksəltmək üçün təcrübələrini artırsınlar. Milli Məclisdə xeyli sayda təcrübəli insanlar yüksək vəzifələrə irəli çəkilib. Bir neçə yüz adama COVID-19 ile əlaqədar 500 manat məbləğində yardımlar olunub. Mən buradan hörmətli xanım sədrimizdən dönə-dönə üzr istəyirəm. Eyni zamanda məni deputatlar da sosial şəbəkədə haqlı olaraq tənqid etdilər, qınadılar. Mən doğrudan da yanlış məlumatlara əsaslanaraq belə çıxış etmişəm. Odur ki, xalqımdan da üzr istəyirəm. Amma Tahir Kərimli mətbuatın münasibətinin doğru olmadığını bildirib. Güya ki, mən demişəm deputatlara 200-300 minlik maşın verilməlidir. Bununla da deputatlara nifrət aşıladılar. Sonra o bir daha sədrə xitab edərək hesab edirəm ki, qınaqla cəzam verilib dedi. Sədr sahibə Qafarova isə cavabında Tahir müəllim, sizin dedikləriniz mənə aid deyildi. Bütün buradakı insanlara aid idi. Ona görə də yanlış məlumatlara əsaslanıb məclisdə çıxışlar etməyə söylədi.